Sumqayıtın mərkəzi ilə yanaşı nisbətən kənar ərazilərdə də seçki prosesi uğurla və mütəşəkkilliklə aparılıb. 44 saylı Sumqayıt Xızı Seçki Dairəsinin Hacı Zeynalabdin qəsəbə 19 nömrəli tam orta məktəbdə yerləşən 21 saylı məntəqəsində 1237 seçici qeydiyyata düşüb. Məntəqə web kamera ilə təchiz olunub. 44 saylı Sumqayıt Xızı Seçki Dairəsinin Hacı Zeynalabdin qəsəbə 19 nömrəli tam orta məktəbdə yerləşən 20 saylı məntəqəsində də seçkilər tam şəffaf qaydada təşkil olunub. 1337 nəfər bizim seçicimiz var. Bu seçicilər içərisindən 4 nəfər ilk dəfə səs verən seçicilərdir. Seçicilər üçün bütün şərait yaradılıb. 44 saylı Sumqayıt Xızı Seçki Dairəsinin Hacı Zeynalabdin qəsəbə 6 nömrəli tam orta məktəbdə yerləşən 23 saylı məntəqəsində sakinlər öz namizədlərinə səs veriblər. Bildirək ki, məntəqədə 983 sakin qeydiyyata alınıb və web kamera vasitəsilə seçki prosesini izləmək mümkün olub. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.